Yəni, uşaqlar, bizim əvvəlki dərslərimizdən biz sizinlə müxtəlif xəstəlikləri öyrənmişik. O cümlədən sizinlə danışmışıq genetik xəstəliklərindən, virus xəstəliklərindən, bakteriya, hansı ki yoluxucu xəstəliklərdir. Həmçinin geniş surətdə sizinlə genetik xəstəlikləri müzakirə eləmişik. Kim cavab verə bilər? Yoluxucu xəstəliklərə hansılar aid etmək olar? Buyur, Cavid. Yani yoluxucu xəstəliklərə, virusların yarattığı xəstəliklər, bakteriya, göbələk xəstəliklərə aid deyir. Həyatın hücrəsində var olan viruslardır. Virusların yarattığı xəstəliklər, qızılca, korona, qids, hepatit bunlardır. Bakteriyaların yarattığı xəstəliklər, vəba, taun, meningit, faringit deyir. Göbələklərin yarattığı xəstəliklər isə göbələk xəstəliyi, dırnaq göbələyi, dərin doktor və xəstəliklər. Bəli, düzdür. Əyləş, Cavid. Kim deyə bilər, necə qorunur? Məsələn, korona xəstəliyində necə, hansı tədbirləri gördük ki, qorunaq? Yəni, yoluxmayaq həmin xəstəliyə. Hər halda maskadan istifadə etdiniz, düzdürmü? Və yaxud da peyvəndlərdən istifadə etdiniz. Digər xəstəliklər, məsəl üçün, genetik xəstəliklər oldu ki, hansı ki, bu digər xəstəliklərdən fərqləndi və xromosomlarda baş verən dəyişikliklər nəticəsində meydana getdi. Və bunlar da yoluxucu olmadı. Kim saya bilər, genetik xəstəliklərə hansı aid oldu? Buyur, Kuraman. Lejen sindromu, Down sindromu, kalisemiya, hemofiliya və s. Bəli, bəli, düzdür, əyləş. Və bilirsiniz ki, xəstəliklər çoxdur və onlarda hər birini bir-birindən ayırmaq lazımdır. Və bilirik ki, məsələn, yoluxucu xəstəliklərdən qorunuruq, digər xəstəliklərdən isə yenə profilaktik tədbir görərək müxtəlif tədbirlərimizi görürük. Maddələr mübadiləsi pozulması nəticəsində də digər daxili xəstəliklər, endokrin xəstəliklər meydana çıxır. Onları hansını göstərə bilərsiniz? Buyur, Şəms. Şəkərli diabet xəstəliyini göstərmək olar. Yəni, tutulanda maddələr mübadiləsini pozulur, sıradan çıxardır. Bəli, deməli, maddələr mübadiləsinin pozulması nəticəsində qanda şəkərin miqdarı artır. Bu isə şəkərli diabet xəstəliyinə gətirib çıxardır ki, Azərbaycan regionunda da bu xəstəliyə tez-tez rast gəlir. Həmçinin ən çox eşitdiyimiz zob xəstəliyi də yenə də tez-tez Azərbaycanda rast gəlinən xəstəliklərdən biridir. Şəkər haqqında hansı məlumatları verə bilərsən, Şəms? Buyur, burada məsələn göstərə bilərsən. Nədən istifadə edirik? Şəkərə yoluxanda, deməli, insulindən istifadə olunur. Şəkər özü 2 yerə ayrılır. Şəkər diabet 1, şəkər diabet 2. Şəkər diabet 1, deməli, 0 yaşından düz 70 yaşlarına qədərdir. Şəkər diabet 2 isə 30 yaşlarından başlayaraq bu baş verir. Şəkər diabetdə insulindən istifadə olunur. Şəkər diabet 2-də isə dərman vasitəsilə istifadə olunur. Şəkəri bildirən, məsələn, komaya saldı. Komaya düşəcək hallar bulantıdır, ürək tutmalardır, sinələrdə ağrı. Bunları bildirərək bu bildirir ki, bizə şəkərli insana komaya girir. Şəkər qalxanda isə insana əllərdə, ağızlarda quruluq verir, baş ağrısı verir. Bunlar da şəkərli düşürtmək üçün insulinə istifadə olunur. Aha, yaxşı. Gəlin müzakirə edək uşaqlar. Bilirsiniz ki, bizim ətrafımızda şəkər xəstələri çox olduğu üçün şəkərin qanda həddindən artıb və yaxud da azalması zamanı xəstələrin koma vəziyyətində düşmə halları olur. Bəs biz ilk yardım olaraq bu xəstələrə necə yardım göstərməliyik? Onun haqqında Şəmsdən bir yerdə sizə məlumat verəcək. Deməli, qanda şəkərin həddindən artması da xəstəni koma vəziyyətinə sala bilər və yaxud da ki, qanda şəkərin miqdarı həddindən artıq enəndə də yenə xəstə nə hansı hala düşəcək? Koma vəziyyətinə düşə bilər. Hansı ki, biz bu vəziyyətdə xəstəni vəziyyətdən çıxartmalıyıq. Düzdür mü? Əgərləri şəkərli xəstədə insulin çatışmamazlığı varsa, əgər şəkər həddindən artıq qanda yüksəkdirsə, onda biz xəstəyə insulin hormonu istifadə edirik. Əgər aşağıdırsa, şəkərdirsə, məsələn, şərbət hazırlayıb vermək olar, çünki bu qalb biraz qaldıra bilər. Bu, beyin hüceyrələrini öldürür şəkər düşməndə, yəni sonra bu insanı qaldırmaq üçün də şərbətdən istifadə edilir. Bunu təyin eləmək üçün isə bizim aparatımız var, hansı ki adlanır, glukometr qanda hansı ki şəkəri təyin edir. Əsasən, şəkərli xəstələrin özündə həm bu aparat, yəni çantalarında, həm də ki insulin iynəsi olur. Biz həmin aparatdan necə istifadə edirik, indi onu sizinlə öyrənəcək. Şəms göstərə bilərsə, buyur. İstəyirsən, yanında göstərək. Şəkər aparatı üçün mütləq biz steril iynələrdən istifadə eləməliyik.
ki, baxın istəyirik, bir dəfəlik iynəni istifadə edirik. Yəni, istifadə edəndən sonra bu iynə mütləq nə olmalıdır? Dəyişilməlidir. Bəs sağ ol. Kim istəyir qanlı şəkərini ölçmək? Buyur. Deməli, biz barmaqdan qanı götürərək qanlı şəkəri təyin edəcəyik. Bəli, buyur, Nuray, əylər. Və beləliklə, əgər şəkər əslində qanda ac qarnına ölçülməlidir, ac qarnına şəkərin qanda miqdarı 80-dən 120 mg distilitrə qədər normal olaraq göstərilməlidir. Əgər Nuray çörək yiyibsə, deməli, şəkəri qanda bir az nə olacaq? Yüksək göstərə bilər. Yaxşı, deməli, biz bura steril iynəni yerləşdirdik və aparatımızı işə salırıq. Aparatımızı işə salmaq üçün isə bir dəfəlik striplərdən istifadə olunur, hansı ki, qanı bura yığacaq. Və salam. Qan çıxdı, ölçə bilərsən şəxs. Buyur. Aparat hazırdır. Hazırlıq var. Var, buyur. Birinci qan istifadəyik. Və sonra? Stripin içərisində yığırıq və gözləyirik. 114-dür, yəni normal bir şeydir. Şəkərin qanda miqdarı Nurayda normadadır. 80-dən 120 mg distilitrə qədər normadır. Deməli, Nuray, sən qanda şəkəri normaldır. Hamınıza izah edə bildik, uşaqlar. Hamınıza aydındır, şəkəri qanda necə ölçmək lazımdır. Əgər şəkər qanda yüksək olsa, nədən istifadə edəcək? İnsulindən istifadə edəcək. Əgər şəkər qanda aşağı göstərsə, biz nə verməliyik xəstəyə? Şərbət verməliyik. Əgər şəkərli xəstə komaya düşərsə, şəkəri həddindən artıq 300-də göstərə bilər, 500-də göstərə bilər. Bu zaman biz nədən istifadə edəcək uşaqlar? İnsulindən istifadə edəcək, aşağı olanda isə şərbətdən istifadə edəcək. Çox sağ olun, diqqətinizə görə uşaqlar.